Mən cahan mülkündə mütləq doğru halət görmədim. Hər nə gördüm, əyri gördüm, özgə babət görmədim. Mir Yaqub Mirmehdiyev 1891-ci ildə anadan olub. Peterburq Politexnik İnstitutunda, sonralar Almaniyada təhsil alıb. İttihad partiyasının yaradıcılarından biri olub. Zaqafqaziya Seyminin üzvü seçilib. Müstəqil Azərbaycanın ilk parlamentinin üzvü kimi fəaliyyət göstərib. 1919-cu ilin yanvarında müşavir statusunda Paris sülh konfransına gedən nümayəndə heyətinin tərkibinə daxil edilib. 1920-ci ilin aprelində Azərbaycanda baş verən çevrilişdən sonra mühacir həyatı yaşamalı olub. Prometey hərəkatının əsas liderlərindən sayılıb. İkinci Dünya müharibəsi illərində Türkiyədə yaşayıb. Ömrünün sonuna qədər Azərbaycanın dövlət müstəqilliyinin bərpası uğrunda mübarizə aparıb.